Nazmi budur yani ki, edeyim sənə, evdən bayra çıxmamaq sonra. İndi evdən bayra çıxmamaq budur ki, yani ki biz dolanışımız, mənim dolanışım var, bir tane cındır maşınım var, çıxıram, onunla 5 manat tapıram, onunla dolanıram. Bayra çıxmayam, mən neyle dolanmalıyam? Yerdə Allahdır, göydə prezident. Prezidentimiz nə rəhbərlə odur. Onunla başı mənə deməyə içinim yoxdur. Yəni cəmaat necə, başqa dövlətlərdə necə qoy, burada da necə olsun da. Qaspılı, işıqılı, cəmaatın bankı var. Banklar da yansın. Yəni siz belə tələb edirsiniz və göstərirsiniz ki, banklar da, borclar dayandırılsın və bu üzr bitənə kimi də kommunal xərcləri azaldırsın. Bəli, azaldırsın, yox, dayandırılsın. Azaldırsın nədir? Tədbirlər deyəndə ki, hamısı maska salır. Həkimlər də bizə məsləhət verir, öydən bayra çıxmayın. Necə qanun qoyulub, biz də onun qatlaşmalıyıq, dözməliyik. Vəssalam. Bu xəstəliyin peyvəndi tapılmalıdır mütləq. Bu vacibdir. Çünki gələn də bu ola bilər. Bütünün qarşısını almaq üçün mütləq bunun vaksini tapılmalıdır. Birinci budur. İşlər yoxdur, cəmaat nə etməlidir? Cəmaət nə etməlidir, qardaş? Mən də öləm sənsən. Mən işi pulunu, qas pulunu nəyə verməliyəm? Bankın pulunu nəyə verməliyəm? Adam var kütlə qızılını qoyub zalog bankda. Nəyə verməlidir o pulu? Oğurluq eləməlidir. Oğurluq da eləmək mümkün deyil, hamı evində oturub. Oğurluğun da çörü kəsilir. Oğurluğa da nəzərə almaq lazımdır. Onu da demək lazımdır. Nə bilim vallahi. Məşdağda vəziyyət necədir? Dolanışıq. Dolanışıq çətindir mənim üçün bu dağı. Nə işlə götürən var məni, nə bir şey var. Git, harada gedirəm, deyir ki, sən yaşını çatıb, uca götürmürük işə. Qalmışam bu dağı özümdə işsiz, çətinliklə dolanıram. Qardaşınızla qalırsınız? Bəli, qardaşımla qalırsınız. Mən biləsiniz, siz həm də xəstəlikdən əziyyət çəkirdiniz. Nə oldu, düzəlib yoxsa? İndi biraz düzəlmişəm. Müalicə elətdirə bildinizmi? Yox, elətdirə bilmədim, mümkün olmadı. Kömək edirlər mi? Heç. Dövlət idarələri? Yox, bir dənə Seyid Badağa mənə kömək edir. Seyid? Kim? Seyid Badağa. O kömək edir? Bəli. O da ayda bir dəfə yoxsa? Ayda bir dəfə. Kömək edir, söhbəti. Çox pis. Çətin edirsiniz? Bəli. Yoxdur. Hardan bilirsiniz yoxdur? 100% bilirəm. Ah, dövlət bu qabaqlayıcı tədbirlər görməyə çalışır. Şu yalan ki. Yalandan eləyir. İş yerlərinin bağlanması. Mümkün. Bəs bu halda vətəndaşlar necə olacaq? Çünki iş yerləri bağlanır, vətəndaşlar evdə. Nə bilim. Oldu, kim qorxur? Yerdə Allahdır, göydə prezident. Prezidentimiz nə rəhbərlə odur? Onunla başı mənə deməyə içinim yoxdur. Prezidentimiz istəmək ki, cəmaatımız qırılsın. Prezidentimiz onu istəyir ki, yaxşı olsun. Nə edir, sənə milləti öyrədir, ondan başqa heç nədir bilməz. Birisinə əlaqədər, məsələn, Başkəndlərində, Maşdağa kəndində hansı tədbirlər görülüb, bunlar haqqı nə deyək? Heç nə qədər, çıxmış içəri prudalı, kəsib adamlar çıxmış içəri prudalıydı. Başqa heç nə mənim qədər. Yox, dövlət tərəfindən dizinfeksiya işləri aparılır və yaxud da başqa nə... Hələ ki, heç nə görünmür. Aptekada tapa bilirsiniz mi, ləvazmatlar? Pambıq, respirt deyil. 2 gün dedim, aptekdə yoxdur. Deyil, ağzı sala maskaları. Maska yoxdur. Maska yoxdur. 2 gün deyirlər, gələcək, gəlib çıxmır. Nazmi budur yani ki, edeyim sənə, evdən bayra çıxmamaq sonra. İndi evdən bayra çıxmamaq budur ki, yani ki biz dolanışımız, mənim dolanışım var, bir tane cındır maşınım var, çıxıram, onunla 5 manat tapıram, onunla dolanıram. Bayra çıxmayam, mən neyle dolanmalıyam? Bəs bir vətəndaş olaraq dövlətdən təklifləriniz nədir? Dövlətdən Allah canınıza, dövlətdən... Nə bilim valla, kömək eləsin bizə dolanıq da, bir dənə, demirik övdən bari çıxmıyın. Bizə köməklik eləsinlər, biz övdən bari çıxmıyıq. Dayı, bax, maska falan tapa bilmirsiniz. Necə düşünürsünüz, xəstəyinə necə mübarizə aparmaq olar? Neyini də, necə eləyək, yoxdur, yoxdur da. Artıq neçə müddətdir ki, bu aptekələrdə maska tapmışsınız? Haradasa bir... Mənə lazım olan günlər 3-4 gündür yox. 3-4 gündür belə halda maska yox. Bəs belə deyək, nə təklif edirsiniz dövlətə ki, bu maskanı təmin etsin? Nə bilim, balı. Girişi buradır. Başlıq izləndir, deyəsin. Xanım. Gələcək üçün bu xəstəliyin peyvəndi tapılmalıdır mütləq. Bu vacibdir. Çünki gələn də bu ola bilər. Bütünün qarşısını almaq üçün mütləq bunun vaksini tapılmalıdır. Birinci budur.
İkinci təlimatı riayət etmək lazımdır. Baxın, ölkədə karantin vəziyyət qeydə alınıb və vətəndaşlar iş yerləri bağlanılıb. Evdə otca yox. Təlimatı riayət eləsək, mənə yer çətinliyi çox olmaz. Yəni, hər şey qaydasına düşər gələcək. Əsas təlimatı riayət eləməkdir. Qayda qanunları riayət eləməkdir. Bu, xəstənin ömrünü qısalda bilər. Başqa nə deyə bilər? Xəstənin ömrünün qısaldılması üçün, məsəl üçün, maska, spirt, apteklərdən alınması. Baxın, Maştağa kəndində bunlardan ala bilirsinizmi? Mən almamışam, çünki özümdə bir problem istəmirəm. Allaha şükür. Yenə deyirəm də, dövlət nə qərarlar verir, ona riayət eləmək lazımdır. Oldu, çox sağ ol. Vacib budur. Çox sağ ol. Bir də bu peyvənd mütləq tapılmalıdır. Təklifləriniz nədir? Təklifim budur ki, mütəxəssislər mütləq bu sahədə işləməlidir ki, gələcəyi qorumaq üçün bu xəstəliyin vaxtı mütləq tapılmalıdır. Buna münasibət deyəndə ki, daha biz xalqın, millətin qabağı, dövlətin qabağında nə edə bilərik? Yəni, qərardır, qərardır, biz qəbul eləməliyik onda. Bəs bu işsizlik, vətəndaşların işsiz qalması? İndi heç nə eləyim, biz heç nə əlimizdən gələr. Bizim millətimiz indi ona dözməlidir də, qatışmalıdır da. Rəhbərimiz necə rəva bilir, prezidentimiz necə rəva bilir, biz də onun qanunu qəbul eləməliyik. Bir çox xarici ölkələrdə kommunallar dayandırılır, bankaxı verilən xidmətlər dayandırılır. İstərdiniz bir vətəndaş olaraq Azərbaycanda da bu xidmətlərin üzrünə kommunallar bu virus bitənə kimi dayandırılsın? İndi yəni onu yaxşısını Allah bilir. Biz nə deyə bilərik? Allah özü millətimizə də kömək olsun. Rəhbərlərimizə də kömək olsun, prezidentimizə də kömək olsun. Bəs, İnşallah ki, yaxşı olaraq. Vətəndaş olaraq dövlətdən bu virusa qarşı tələbiniz nədir? Tələbimiz odur ki, tələb da dövlət bizim üçün nə eləməlidir? Hər şey eləyir bizim üçün. Burada nə eləyir? Yəni, bu xəstəliyin qabağında dövlət nə edir? Bütün qərar şeylər xəstəliklərin qabağını alıb. Pul köçürdü, xəstəliyə Səhiyyə Nazirliyinə. Yəqin ki, inşallah yaxşı olar. Maştağı sakinisiniz? Xeyr. Yəni burada yaşayırsınız? Bəli. Baxın, burada yaşayırsınız. Burada virusla əlaqədar hansısa bir qabaqlayıcı tədbirlər, dezinfeksiya? Tədbirlər deyəndə ki, hamısı maska salır. Həkimlər də bizə məsləhət verir, öydən bayıra çıxmayın. Necə qanun qoyulub, biz də onun qatlaşmalıyıq, dözməliyik. Vəssalam. Cəmaat necə, başqa dövlətlərdə necə qoy, burada da necə olsun da? Qasbulu, işıqlı, cəmaatın bankı var. Banklar da yansın. Yəni siz belə tələb edirsiniz və göstərirsiniz ki, banklar da, borclar dayandırılsın və bu virus bitənə kimi də kommunal xərcləri azaldırılsın. Bəli, azaldırsın yox, dayandırılsın. Azaldırsın nədir? Dayandırılsın, banklar da dayandırılsın. Kim deyir ki, bankların pulu kesilsin, ya bu işıq pulu, qas pulu bağışlanır, bu xətyabı yanılsın. Kəsməsinlər. Kəsməsinlər, bəli. Bəs təkliviz nədir? Təklif belə dediyimi dedim də da. İş var orada. İşlər yoxdur, cəmaat neynəməlidir? Cəmaat neynəməlidir, qardaş? Mən də öləm sənsən. Mən işi pulunu, qas pulunu nəyənə verməliyəm? Bankın pulunu nəyənə verməliyəm? Adam var kütlə qızılını qoyub Zalok bankda. Nəyənə verməlidir o pulu? Oğurluq eləməlidir. Oğurluq da eləmək mümkün deyil, hamı evində oturub. Oğurluğun da çörəyi kəsilir. Oğurluğa da nəzərə almaq lazımdır. Onu da demək lazımdır. Bəs, bax, xüsusi belə deyək, maskalar və spirtlər var ki, virustan müəyyən qədər qorunmaq. Harada var? Tapa bilirsiniz? Harada var? Soruşur. Yerini mən də gedim alım. Yəni, Maştağa kəndində, apteklərdə spirt. Nə Maştağa kəndində? Şəhərdə də yoxdur. Şəhərdə də yoxdur. Sumqayıtda, dünənlər Sumqayıtda bir nəfərlə danışıram, deyir ki, Bakıya verirlər, Sumqayıta vermirlər. Bakıda var ki, Sumqayıtda da olsun. Heç yanda yoxdur.